Salam hörmətli izləyicilər, xoş gəltdik sizi Quşlar TV kanalında. Əziz izləyicilər, istədim çəkəm ə, digər həyatımızda olan töyüxlərmi sizə görsədəm, həm də əziz izləyicilər töyüxlərdə olan xəstəlik haqqında danışım. Deməli, əziz izləyicilər ə, çox adamdan eşidirəm ki, töyüxləri xəstələnir və ə, kütləvi şəkildə qırılır. Yəni ə, xəstəlik gəzir bir sözlə. Ə, bu xəstəlikdən qaşmaq üçün ilk öncə çalışın toyuqlarınızı qapalı yerdə saxlayın. Yəni qapalı deyəndə yəni damın içinə salıb ə, içində işıq yandırverə yox. Təbii ki, əgər sizin damınız böyükdüsə, yəni sizə toyuq 20-30 dənənsə, elə imkan varsa elə edə bilərsiniz. Ancaq dam balacadırsa, qabağında da setkası varsa və üstdə şifrəlidirsə Ə çalışın orda saxlayın. Belə açıqlığaza da çox buraxmayın. Çünki ə, bu qu quşlarda zattə xəstəlik olur. Onlar təmasda olanda ə, belə deyərdim, xəstələnirlər. İndi müəyyən abunecilərim ola bilər ki, yazacaqlar ki, ə, "Bə özün niyə buraxıvsan? Mən çətkliş üçün buraxdım. Yəni 10-15 dəqiqə biraz gəlsinlər. Ondan sonra yəni sallam, yəni setkada olurlar yəni açıqlıqda belə gəzmirlər. Və əziz izləyicilər, bu xəstəliklərdən, bu virus daşıyıcı xəstəliklərdən qorunmaq üçün nə etməlisiz? Deməli, ilk öncə yemlərini yaxşı verin, qoy belə yaxşı yesinlər, mədələri belə partlayana kimi də belə deyək. Çünki immunitetləri zət gücdə olanda soyuğa, xəstəliyə zədə davamlı olurlar, yəni xəstələnmirlər. Bir də əziz izləyicilər sularına ə, net, yəni kanalımızda var. Net qatın verin. 10 litr suya 10 qram, yəni 1 litrə 1 qram. Yəni sizin toyuğun sayına baxın. Yəni 3 dənədsə 5 dənədsə, 15, 20 dənədsə nə qədər su içirlər, ona uyğun, məsələn, 3 litrlik qabda qoyusuza 3 litr, 3 qram, ondan sonra ya 5 qram da tökə bilərsiniz. Yəni elə ziyanı yoxdur. Yəni 5-6 qram belə tökə bilərsiniz. Ta ancaq ondan çoxu tökməyin. Töksüz və qoysuz qabaqlarını. Bu net nədir? Bu net hətta bütün belə deyədim, xəstə töyüğu içindəki virusat varsa bütün pötpötüsünü zadı təmizdir. İndi bu videoya baxıb o müəyyən ə kanallar da ondan istifadə edəcəklər. Bilə mə həç nə etsinlər ə, məndən öyrətmək ə, sadəcə danışanda ə, şey danışırlar və də necə deyim ə, pişmiş toyğun dey gülməyə gəlir. Nə isə. Hə sözü nəyə gətirirəm? Hə, yəni bax belə edisiz bu ə, virus ə, ə, xəstəliklərinin zədin qabağını alır. Ondan sonra oksitetraskilin paraşoku var. Onu sularına da qata bilərsiz və yaxud e, sularına qatmazdansa daha da yaxşıdır. Düzdür, o yağlı dərmandır, suda bir az e, belə deyərdim, ərimir. E, çox elə belə e, həll olmur da, doğrusu. Ancaq yemə qatanda e, ə təhadəsanız sizdə qış aylarında da o belə nə deyim yarmazad buğda, arpa, qarğıdalı zəti yarması çox vermək e, belə deyərdim. Xiziyan deyil, sadəcə e, özlərini versəz, yəni buğdan, narpanın, qarğıdalının özünü, o daha da yaxşıdır. E, mədələrində keç həzm olunur və e, onları elə bir ki suyuqdan zaddan qoruyur. Xüsusilə də qarğadalı. Ancaq belə ə, verəndə o tez həll olunur və toyuqlara, belə deyərdim, soyuq zadə olanda ə, ə, xəstələnə bilərlər. Ona görə elə oksi tetrasiklinin suyunu, eee, paraşuğunu daha doğrusu suya qatsız və qoysuz qabaqlarla, ancaq net versə siz ona ehtiyac da yoxdur, çünki net ə, daha da ondan ə, güclüdür. Yəni bütün içindəki, eee, viruslar zədə həm təmizdir, həm də ki virus xəstəliklərinə yoluxmağa o niyet icazə vermir. Ə, yəni bir abunətim bu haqqda yazmışdı ki, "Yox, mən qorxuran vermə bir xanım idi. Yadımda deyil adı. Mən qorxuran verməyə zəhərdir öldürər. Allah handozu mənbəki 3 ildir, 4 ildir o nətdən verirəm. Heç nə nə xəstələnməyiflər, nə belə deyərdim." Ə, bə şey olmuflar yəni zəhərlənməzaddə elə şeylərlə he heç vaxt üzləşməmişəm yəni bunu hətta baytarlar məsləhət görürüvlər və bir dəfə də bilməm o neti videosunu çəkəndə e, demişdim ki e, biz tanışda dostlar e, töyüklərinə cuma xəstəliyi düşmüşdü o da bilisiniz ki e, müalicəsi yoxdur. Həmçinin lal ördəkləri zətdə var idi. Onlar da yoluxmuşdu. Qaz səsdə ördək zətd. E, yəni Ə, səsli ördək belə öldürdü və mən ona o neti məsləhət görəndən sonra o sularına qatdı, verdi, verdi. Nə qədər lal ördək sağaldı, hətta belə ölümcül halda olanlar vardı. Səsli ördək hətta qaz o qədər güclüdür ki, səsli ördəkdə bilisiniz ki, düşmür. Lal ördək düzdür, zəifdir, düşür, ancaq səsli ördək hər bir xəstəlik tutmur. Ancaq bu elə olmuşdur ə e, necə deyim, yəni güclü olduğundan e, hətta səsli ördəkləri belə e, qırılırdı. Ona görə o netdən verdi və bütün deməli orqanizmlərində, bağırsağında, ondan sonra e, pötpötüsündəki bütün virusları e, bir təmizlədi, yəni mikrobları öldürdü və sağaltdı. Yəni indi də əgər toyuqlarınızda misalən xırıltı var, kökh varsa, sularına qatın. Həm onu götürəcəkdir, həm də sağlam toyuqlardsa onlara verin. Vallahi o net ə, çox xeyirlidir. Yəni ə, düzdür, onu çox vermək də bir şey deyil. Birdən 1 bir ay dalbadal verəsiz. Yox, məsələn, ayda 5 gün, maksimum 1 həftə azad verin. Yəni 3 gün də verə və bu sizdən asıdır. Ancaq 1 e, həftə azad belə verə bilərsiniz. Və ya xodda belə də edə bilərsiniz. E, məsəl üçün e, ayın başında məsəl üçün 1 e, gün, 2 gün verdiniz. E, fasilə verib 10-15 gün dən sonra yenə 1 gün, 2 gün. 10-15 gün dən sonra bir də belə-belə verə bilərsiz 1 gün, 2 gün. Və ya xodda e, ayda 5 gün zətbeylə başında verib hər ay ondan verin. Çünki o bütün ə, xəstəliklərdən ə, belə deyərdim, toyuqları qoruyur ə, o virus xəstəliyinə, hətta düşəndə belə onu maceri, yəni onun qorxusu yoxdur vallar. Verin bir də izləyincə toyuqlarınıza əgər ə, H, -h vaksinini vurmayın, əfsussa onu vurun. O da çox xeyirli bir e, iynədir. Yəni 3 aydan bir çalışın onu vurun. Vurun ki toyuqlarınız heç bir xəstəliyə yoluxmasınlar. E, yoxsa e, toyuqlarınız yolxu və e, belə deyərdim, məhf olacaqdır. Ona görə e, H, -h vaksinini vurun, yemlərini gücdəliyin, sularına da təbii ki o netdən qata bilərsiz. Qatın və verin. Çünki net bəxqed elədim kimi bütün orqanizmasındakı olan xəstəlikləri müalicə edir və ə, bir də qoymur ki, yəni digər xəstəliklərə zədə yol oxusunlar. Ondan verin bütün xıxı, hırıltı zəd olan toyuqlara da hətta o bütün onları müalicə edəcəkdir. Bir də bəlkə edildəncə oksitetrasklenda çox yaxşı dərmandır. Onun tabletkasını da siz alıb əlinizin altında saxlaya bilərsiniz. Xüsusi yox, gördüzsüz alır boğazına ata bilərsiniz. Və e, deməli e, tozunu da suyuna qatıb belə verə bilərsiniz. Yəni heç bir ə, xəstəlik olmayacaqdır. Bir də əziz diləyicilər, soğandı, sarımsaqdı biraz doğrayın, verin. Bu da toyuqların qına, xırıldasına, həmçinin immun sistemlərini zədə artırır və ə, ə, xəstəliklərə yoluxmağının qabağını alır. Yəni çalışın bunlardan daha verin. Soğan, sarımsaq Əsasən 10 dənə toyuqdur sayə, 20 dənə hərəsində bir e, kit diş zətfelə uduzdurun ya verin, soğan doğrayın qavaqlarına. Yəni belə. Belə əziz izləyicilər, bu gün də sizin bu mövzu ilə sizin görüşünüzə gəlim. Nə qaranlıq qaldısa axırıncı videoların altından yazın, rəylərinizi bildirin, həmçinin də Quşlar TV-yə, Lolurdəklər TV-yə, həmçinin kənd heyvanları kanalına. Abunə olun və videolarımıza like qoyun, çünki bir-birindən gözəl videolar gəlir. Hə, e, yəni hələ mən hər dəfə də söz verirəm, ancaq şəhər vaxt edib çəkəmirəm. O məndə olan kitablarla e, məlumatlar verəcəyəm. Hələ yeni kitablar da e, Rusiyadan gələcəkdir. İnşallah Bakı'da gələcəkdə danışacağam. Yəni abunə olun, videolara da like qoyun. Sağ olun, salamat qalın.